Azərbaycanda daha bir həkim koronavirusdan vəfat edib. Milli Az xəbər verir ki, bununla bağlı sosial şəbəkələrdə məlumat yayılıb. Göçərlı rayon mərkəzi xəstəxanasının həkimi otorinolaringoloğu İlçin Şıxiyev COVID-19 infeksiyasına yoluxaraq dünyasını dəyişib. Allah rəhmət eləsin. 44 günlük Vətən müharibəsində iştirak edən, qəhrəmanlıq göstərən və sağ-salamat evinə qayıdan əskərimiz faciəli şəkildə həlak olub. Oxu 24.com xəbər verir ki, Toğrul adlı döyüşçümüz ağır qəzada həlak olub. Hadisənin tükürpədici detalları məlum olub. Ağır qəzada həlak olan döyüşçü nişanına bir neçə gün qalmış. Həlak olub. Allah rəhmət eləsin.